Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanlı kriminal avtoritet dünyasını dəyişib. Bir Azlent azı istinadən xəbər verir ki, Astaralı Sedo ləqəbli kriminal avtoritet Ağayar Ağayev bugün dünyasını dəyişib. Onun hansı səbəbdən öldüyü hələlik bilinmir. Qeyd edək ki, Ağayev əvvəllər Rövşən Lənkəranskinin o öldükdən sonra isə Lotoquli kimi tanınan Nadir Səlifovun yaxın adamı olub.